Prezident İlham Əliyev Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatı nəticəsində həlak olan hərbiçilərlə bağlı paylaşım edib. Sentyabrın 13-də Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın Kəlbəcər, Laçın, Daşkəsən və Zəngilan rayonları istiqamətində törətdiyi geniş miqyaslı təxribatların qarşısını alan zaman şəhid olmuş hərbi qulluqçularımızın ailələrinə, yaxınlarına və bütün Azərbaycan xalqına dərin hüznlə başsağlığı verirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qanı yerdə qalmadı deyə dövlət başçısı paylaşımında vurğulayıb.